hər vaxtınız xeyir. Gözəl SNTV izləyiciləri, mən Maksud Mahmudov, həmşəkimizin qarşısındayım. Əziz izləyicilər, bu günləri mən elə bir mövzuya toxunmaq istəyirəm ki, mən əminəm ki, mənim bugünkü bu mövzum hamınızın ürəyincə olacaq. Hə, Vilayət Eyvazov, yaxın otur, mənə diqqətlə qulaq as. Harada mən səhv desəm, harada yalan desəm, mən açıq aydın buradan üzr istəyəcəm. Vilayət Eyvazov, bu mütəşəkkil cinayətkarlığa qarşı mübarizə edası. Loru dildə Bakıda adı banditizm. Bu nəyə qulluq edir? Gəlin mən deyim də nəyə qulluq edir də. Bakıda kimin kiməsə borcu var. Mənim. Məndən kimisə alacağı var, ala bilmirsə. Gedir ora, deyir ki, gəlin, mənim pulumu alın. 50-50-yə gedirlər. Dana bilmərsiniz, bu dünya dövrdən hamı bilir ki, bu banditizm deyilən idarə şəxsən sizin nəzarətinizdədir. Siz daxili işlər naziri olan da əlbəttə bütün hüquq mühafizə orqanlarında sizə yox. Siz elə müavin olandan ora şəxsən sizin balansınızdədir, özəlləşdirmişsiniz. Söhbət bundan da gedmir. Söhbət ondan gedir ki, bizim dünyanın hər bir yerində sözünü deyən oğlanlarımız var. Sözlərini deyirlər, istəyir cinayət aləmində, istəyir hər bir yanda və bizim Azərbaycan millətinə çox böyük kömək edirlər. Fakt, bu yaxınlarda ermənilər baş qaldırdılar, hamı gördü ki, Rusiyada mı, Avropada mı başladılar bizim Azərbaycanlara hücum eləməyə. Bizim həmin o hörmətli oğlanlar, mən deməyəcəm, hamı üst-örtülü bilir hansı kateqoriyadan danışıram. Olmasaydı, çox qanlar tökülərdi. Bizim o hörmətli qardaşlarımızın sayəsində bu problemlərin qabağı alındı. Orada bir not tutdurmuşsa səfirliyidə. Polad Bülbüloğlu, heç bir poxa dərman deyil. Üz istirəm bu ifadəmə görə. Mən demişəm, daha söhüşlə danışmayacağım. O heç bir poxa dərman deyil. Niyə görə? Əsas məsələ budur, Vilayət Eyvazov. Niyə görə? Hansı bir adam o adamla dostluq edirsə, həmin o hörmətdə bizim qardaşlarımızla, istəyir Ukraynasında, Özbekistanında, Moskvasında, orada hər yanda bizim Azərbaycanın hər bölgəsindən özünü tanıyan oğlanlar var ki, sözünü Rusa da deyir, Xaxola da deyir, Özbəyə də deyir, hər bir sözünü çıxır söhbətinə edir. Onlarla kim ki salam mələkim edirsə, qayıdıb Bakıya gələndə, aeroportdan düşən kimi, qara quzğunlar kimi, quzğunlar kimi, banditizm həmin qardaşı götürür, gəlir yanına ki, bilirsən nə var, sən filan hörmətli oğlanla salam mələk eləmirsən, bıddobur 50 min, 30 min, 20 min manat ver, yoxsa sən həbs edəcəyəm. Mənə bir şey maraqlı deyir Vilayət Eyvazov. Deməli, 50 min, 30 min, 20 min versə, deməli bu hörmətli oğlanla get yenə dostluq eləklə, hə? Qurduğumuz rejim budur da. Hamı bilir ki, Milli Məclisin vice-spikeri Adil Əliyev, nə olsun polis polkovnik olub, nə olsun indi spikeri, onun cinayət aləmində də yaxşı dostları var, yaxşı qardaşlarımız var, Sədət Bəkarla da görüşür. Yaxşı, o Bakıya gələndə niyə onu banditizmə aparıb bir 50 min, 100 min almadır? Niyə? Bax, bir bu sualı verəndə, nə vaxtda kimi bizim Azərbaycan balaları Bakıya gəlməyə banditizm adı gələndə qorxacaqlar. Nə vaxta kimi? Yadıva bir şey salın. O vaxt Heydər Əliyev Milli Məclisdə bir söz işlətmişdi. Hamı bilir ki, Hacı Əbdül sona kimi Ayaz Mütəllibovla dostluq elədi. Sona kimi də bir gün indiyən kimi yadıma gəlir, Milli Məclisdə Heydər Əliyev rəhmətli, Allah qəni-qəni rəhmət eləsin, kətçimizdə dağılımız Hacı Əbdülü qaldırdı ki, Əbdül, Moskvaya niyə qeyb gəlirsən? Və onun ora gedib gəlməyinə görə Hacı Əbdülü boğazı xırıldıyırdı, dağlılar biləcək. O qədər döymüşdülər ki, onun boğazının səs tellərinə rəhmətli yönlə kimi əlini tutub belə danışırdı. O qədər döymüşdülər ki, onu o səs tellərinə zədə almışdı. Durub demişdi ki, Heydər Əliyev, bilirsən ki, Ayaz Niyazıç mənim dostumdur da. Heydər Əliyev orada bilər, bəziləri var idi, yalandan Ayazın yanına gedib, sonra fırlanıb oldular hamısı. Heydər Əliyevçi iqtidar qayıtdı ki, heç olmasa Əbdüldən ibrət götüründə bu qədər zülümlər verdi, amma dostluğunu heç vaxt itirmədi. Baxmayaraq ki,
Ayaz Mütəllibov ona sadiq olmadı axırda. Ayaz Mütəllibov çox adamlara sadiq olmayıb padatqoz bıraxdı. Bax, vilayət eyvazı. Hamınız ulu öndər deyirsiniz, hamınız lider deyirsiniz. Axı sizin lider dediyiniz ulu öndəriniz vaxtı ikən Ayaz Mütəllibov da Azərbaycanın qatı düşməni idi, Moskvada yaşayırdı. Onun yanına gedib gələn Hacı Əbdülü Milli Məclisə durub demiş ki, sənə halaldır ki, belə dostluq edirsən. İndi bu, mənim sözümü nəyə gətirib çıxardıram? İndi bu, bizim özünü tanıyan qardaşlarımız, sözünü deyən qardaşlarımız var ki, Azərbaycan xalqını istəyir bazarda, istəyir ticarət, bir problem onda həmin qardaşlarımıza ağız açır, o qardaşlarımıza sözü yoluna qoyur. Kimlər ki ola? Salam mələküm edir. O adamlar Bakıya gəlməyə niyə qorxurlar Azərbaycana, öz evlərinə? Mənim Gəncəyə mi, Sabirabada mı, Lənkərana mı, Xızıya mı? Bütün adını çəkmədim regionlara. Gedməyə niyə qorxurlar vilayət eyvazı? Bantizm deyəndə, yo, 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 Bakıya gedmək istəmirəm. Geçsəm bantizm heçdən aparıb məndən 30 min, 50 min, 20 min pul alacaq ki, gedmişdin əlinin, vəlinin, pirvəlinin tanımam. Mən kimlərdən danışmaq istədiyimi hamı gözəl bilir. Onlarla salam mələkimin var, gelmişdin onun yanına. Və yaxud hansı bir tanınmış qardaşın bir rəhmətə gedəndə kim ki yasına gedib səhər bantizm aparır. Bu nə tər olur? Deməli, pulla versin, gedib gəlmək olar. Pul versin, salam mələk eləmək olar. Pul versin, hər bir şey eləmək olar. Pul verməsən, deməli, sən həmin hörmətli qardaşın yanına gedib gəlirsən, sən cinayətkarsan. Bu belə olacaq. Bax, bu rejimi kökündən dəyişmək lazımdır. Allah İskəndər Həmidova, mən həmişə deyirəm, qəni-qəni rəhmət eləsin. Bir yandan da deyirəm, sən neynədin? Həmidov bantizmin fundamentini o vaxt cəbhənin vaxtında İskəndər Həmidov dikib. Bunu hamı bilir, bu danılmazdır. Amma özünü də ora aparıb saldılar, özünə də qismət oldu orada biraz qalmaq. Mən onları sanırım, yenə deyirəm, Allah İskəndər Həmidova qəni-qəni rəhmət eləsin. Yaxşı pis, sözün deyən adam olub. Necə olur bu? Hə, vilayət eyvazı. Bu haqsızlıq nə qədər olacaq? Bu bantidizmin adı gələndə hamı titriyir, oy, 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 oy. Nə doğru, gestapo xanadır, nə bu orada stanoklar qoyublar, dırnaqları çıxartsınlar, toka versinlər, saçları çıxartsınlar, dırnağı çıxartsınlar. Bu nə olan şeydir? Abulam, mənim oğru da dostum olar, doğru da dostum olar. Mən ki ondan deyiləm, bunun xeyrinə də gedərəm, şərinə də gedərəm. Deməli, gedib gəldiyimə görə məni aparıb çağmalıdırlar. Görün, indi nə qədər bizim oğlanlarımız Azərbaycandan didərgəndilər, qorxurlar torpaqlarına gəlməyə ki, adam nə olsun, bir dəfə vilayət eyvazıva salam vermişəm deyə məni içəri aparıb pulmalı şeylər əlimdən. Bəlkə yalan danışıram. Bəlkə Maksud Mahmudov düz demir. Bəlkə bu izləyicilərin ailəsində elə bir oğlan varmı, qorxur bantizm adına gəlmək. Taxsırı yox deyə, gedib tutaq ki, vilayət eyvazıva salam verib. Yığışdırın belə şeyləri. Belə şeylərə son qoymalıdır. Bir daha deyirəm, banditizm ancaq Bakıda pul razborkalarına gedən idarədir. 50-50-yə. 50 minən aşağı söhbətə gedmir. Deyəcəz ki, yenə Maksud Mahmudov başladı. Maksud Mahmudov, bax, tarixdir belə, tarix. Maksud Mahmudovu başına gəlməyənlər oyun yoxdur, hamısının içində olmuşam mən. Mən 18 yaşından 50 yaşıma kimi hamınızı gözəl tanıyıram, necə nəfəslər alırsınız tanıyıram. Çünki mən ticarətçi olmuşam, ticarətçi də elə bir şeydir ki, bunun alverini əlindən ala bilməyəcəksən də, buradan qovacaqsan gedib o tində, o metronun yanında alveriləcək, oradan qovacaqsan gedib orada alveriləcək. Bilirsən nə qədər polis rəisləri, bilirsən nə qədər nazirlər, nə qədər prezidentlər, hamısını yola vermişik. Yeganə biz ticarətçiləri ki, indi biznesmen deyirlər, yox, ticarətçilər, bizi döndərmək olmur. Heç bir şey olmur, düzə-düz, əyri-əyri deyirik. Bax, vilayət eyvazıv, bantizmdən yığışdırsın Rusiyanın, Avropanın, Aziyanın, Özbekistanın küçələrində bizim oğlanlar evlərinə gələ bilmirlər. Sənin stafqa qoyduğun həmin o mütəşəkkil mübarizə cinayət idarəsi var. Bantizm, mütəşəkkil mübarizə qarşı cinayət idarəsi. Belə olmaz. İcazə verin, hələ hərc-mərcliyi götürülsün. Bizim qardaşlarımız, həmin o qardaşlarımız var ki, nə olar, gedib salam mələk meliblər,
Ondan bundan da Azərbaycana gəlsin. Və yəqin ki, bu Azərbaycanın müharibədən çıxmış dövründə bir iki üç aylığa kömək olarlar. Bax, bunu fikirləşmək lazımdır. Sağ olun, izləyicilər.